saatdır sonra getməyə növbəyə dururdu. Bilet elə orada ki, tapılmırdı. İkinci seansa gedirdik. Avadanlıqlar özü belə bugün heç olmasa tarix eksponant kimi qorunub saxlansa yaxşı olardı. 1965-ci ildə istifadəyə verilən kinoteatrdan bir vaxtlar gündə 3 seans film nümayiş olunub. 600 yerlik tamaşaçı tutumu olan məkanda indi sadəcə yer əsir. Sınıq salxaq oturacaqlar, toz basmış səhifələrini gəmiricilərin çeynədiyi sənədlər və küncələrə atılıb qalan avadanlıqlar. Vaxtı ilə kinoletlərin və kinoya aid olan sənədlərin toplanaraq bir yerdə saxlanıldığı, insanların isə sevərək toplaşdığı Azərbaycan kinoteatrındayıq. Bu Azərbaycan kinoteatrı ki, Qazax şəhərinin mərkəzində yerləşir. Ancaq gəlib gördüyümüz mənzərə ona əsas verir ki, artıq insanlar bura toplaşa bilməzlər, çünki oturacaqlar sınıq salxaq, qeyd etdiyim kinoletlər isə köhnə qutulara yığılaraq kinoteatrın bir küncünə atılıb. Bu, keçmişimizin bir xatirəsidir. Uzun illər bu avadanlıqlarla, bu film nümayiş etdirilən texnologiya ilə biz filmlərə baxmışıq, kinolar izləmişik. Bugünkü vəziyyəti çox acınacaqlıdır, çox bərbat vəziyyətdədir. Hər şeyin bərbat olduğunu görürük. Yəni, toz torpaq içində avadanlıqlar sıradan çıxıb, zal, yer, hər bir şey bərbat gündədir. Çox acınacaqlı vəziyyətdir. Güc bəla ilə addımladığımız pləkanlarından tutmuş dam örtüyünə kimi qəzalı vəziyyətdə olan mədəniyyət ocağı indi əsl xarabalığı xatırladır. O vaxtlar yaxşı idi. Mən istərdim ki, indi kinoteatr yenə şey olsun, yenidən fəaliyyət göstərsin. Nəvələrimi də götürürüm, əlindən tutum, kinoteatrə gəlim. Həftənin hər günü bir məktəbin kino günü idi. Həftənin birinci günü bir məktəb, ikinci günü bir məktəb, üçüncü günü başqa bir məktəb. Məktəblər üçün də günorta dərsdən sonra hər gün bir məktəb burada kinoya gəlirdi. Mədəniyyətdir, həyatın varlığı deməkdir, həyatın cüzüsü deməkdir kino. Mən qonşu rayonda olduğum, Aksafa rayonu, Daşıstaban kəndində yaşayaraq, amma yenə həmişə buraya gəlmişik biz kino filmlərə baxmağa. Mədəniyyət Nazirliyindən suallarımıza cavab olaraq bildirildi ki, kinoteatrın təmiri gündəmdədir. Dövlətin dəstəyi ilə biz regional mədəniyyət müəssisələrinin müasir tələblərə uyğun yenidən qurulması, müasir distribusiya şəbəkəsinin formalaşması istiqamətində işlər planlaşdırılır əlbəttə ki və bu çərçivədə kinoteatrın da təmir olunması üçün yol xəritəsi hazırlanmış və müxtəlif işçi qrupları arasında müzakirələr aparılmaqdadır. Bəli, verilən vəd nikbindir. İnanaq ki, kinoteatrın qapıları tezi ilə tamaşaçıların üzünə açılacaq. Al Məhəmməd Nəbiyev, Elmar Qasımov, Vüsal Qaraca, Az TV xəbəri.